İrəvan aptekərində ölkələr arasında əlaqələrin olmamasına və dərmanların qeydiyyatı və etiketlənməsi ilə bağlı Ermənistan qanunvericiliyinin tələblərinin pozulmasına baxmayaraq Azərbaycandan gələn dərmanlar satılır. Bu barədə verilik.am məlumat yayır. Bu gün dərman aldım içində Azərbaycan dilində təlimat çıxdı deyə ötən gün Kara Vetisyan adlı Ermənistan vətəndaşı Facebook səhifəsində yazıb. Dərmanın Ermənistanda apteka qaçaq malçılığı yolu ilə düşdüyünü hesab etmək olar.